Olsun. Bu bizim dostumuz. Niyadan profili değil. Gören yazdılar buradan. Selam. Her neyse. Uzun ömür, can sağlığı. Niyad mənə dedi ki, bir müharibə olub. Deməli, bu müharibədə nə olub? Bu müharibədə Nihat, iki rəqibin, Türkün məsələdir. Anadan əmri istu burnundan gətirib. İndi göstərim sizə. Düzdür, məqlubiyyətdir, amma görəcəksiniz. Baxın, burada nə panikdir, bay yılandı, bilmirəm kimdir. İndi ola bilsin, dostumuz yadımızdır. Amma deyim ki, ona taktikasını gücləndirsin. Çox zəif oyuncudur. Burada ən profesional oyuncu Nihatdır. Bir də sarı rəqib tərəfin sarı dirənişli. Burada olacaq. Burada qırmızı aşağı tərəfdə. Ən bərbat oyuncular da Türkcə deyək də pis oyuncular. Bu mavili bir də qırmızıdır. Baxaq indi. Burada dənizə girmir heç biri. Məni partladan otdu indi. Konteynerə götürdülər qəşəng-qəşəng. Nihat çox götürdü. Yalal da Nihat'a. Burada dənizə girib bir şey. Halaldır vəhşi. 5 sınav jeni ya. Ştab bütsə. Ştab bütsə. Burada kaymanlar, yadlar. Gəlirlər burada. Nihat'ın başını qatmaq istəyirlər. Nihat zipsidir. Kaymanlarla girişə bilmədilər. Nihat indi vertex edir. Təbii ki, vertex olmalıdır. Burada maşallah 7-ci dəqiqədə alligator. Burada da kaymanlarla başını qatır sarı. Bir də gördüm ki, 10-cu dəqiqədə 4-də 5-də alligator gəldi. Vertexlər edir. Bu naparnikimiz deyir ki, set yoxdur. Set yoxdursa niyə girirsən oyuna bə? Dəqiqləşdir sonra girdi oyuna. Aha, burada da verəcəksin bunu qoruyur. Sakala va axtarır burada. Bu da kayfda deyəcəyini demir. Nə var ki? Kayfda idi. Yəni çəkib oturub orada da nə bilim vallahi. burada alligator var idi. Onu öldürdülər. Burada da başqa alliklər var. Alliklər. Maşallah doldurub burayı. Alligator var. 11-ci dəqiqə. Hər şey sakitçilik edilər ki. Nihat rəqibləri sınayır. Molodist. Molodist. Oldu. Armadillo. Maşındır, atölye, Jaguar var, Bavatlı, Şahin var, ben şok. Razvetka edir. Razvetka. Razvetka. Gedir, bir de hava tarzı. Bura bakın, vertikdə bakın. Hiç nişan almıyor bari, gör hara vurur. Nişan alıp vurur burayı. Burada vertik düşür. Bunun heç bir əhəmiyyəti yoxdur. Burada da havalimanları vurur. Buradan girişirlər. Havalimanı partladır burada. Təbriklər Nihat. Burada ucaya gəlirlər bu tərəfə. Gəlirlər bu tərəfə. Nihat da işte bu cələşi. Burada sarının aliklərin zirəhi zəifdir. Osad bilinir yani. Mən bir sənə nə xoşuma gəlir bilirsiniz. Alikin bir də şeyinə xoşum gəlir ki, yəni çox adam deyir ki, Viking güclüdür. Viking güclüdür. Düzdür, amma alligator da çox güclüdür. Yəni alligatoru asan bilmək lazım deyil. Gücləndirsə çox güclüdür. Alligatoru gücləndirmək yaxşıdır. Yəni iki də topu var. Onunla belə Vikingə baş çıxa bilir. Plus Wolfluklar da var da bunun. Saksavarları. Burada Nihat dostumuz Vertex üretir. Baxın indi
Gör nə qaracaq timsala. Biri getdi. Piu, getdi biri. Qaldı obrisi. Obrisi da 40 kaşılı olacaq indi. O sırada bilinir ki timsalların zirhi zayıfdır. Bu da getdi. Geçen. Ha, tamam oldu. 4 vertex. Bu naparnik. Mən sizə deyirəm. Bu bay yılanı bilmirəm. Şimdi olabilsin. Görəcə bir videonu. Ona demək istəyirəm ki, çox yaxşı oynamalıdır. Yani bu oyundur, bu oynaya bilmir yani. 4 sınav yenilənədir. 4 sınav yenilənədir. Ən az 7 olmalıdır. Yani hat dostumuz yaxşı 2 sınav yenilənədir. Burada bir kəşf edir. Kəşfdən 900'ə oxuyur bu. Yox, kəşf edirmiş. Yadımdan çıxıb. Qəşəy qəşəy gedir burada. Deməli, hələ ki, bu hissələr biraz maraqsızdır. Onun əsas arafası deyə maraq olan. Biz dəf tükməyirik ki, döyüşlər olub burada. Ya tor çıxardacaq. 3-də bu ki, 4 edib. Su altı gəmiməmiş, yox. Su altı gəmi də lazımlıdır, gücləndirmək yaxşı şeydir. Buradan vurur, girir suyun altına. Bu girənmədə, zəb oldu. Qırmızının iddia bu dənizə aldı. İndi bayır, buradan bura gətirilən üçün nə zülümdür o. Ay, dədəm var. Sepsləri yığır Nihat burada. 8-0, idarə et. Baxın. Burada görmüşdü yolu. İndi göstərmədiyim, amma Nihat burada verdik nərəz bitkiləyəndə. Burada armadillo var idi. Yolu minalı yerdi. Bu dostumuz, sənə göründə orada mina var. Nihat da deyir ki, yolda mina var. Burada indi deyir, amma bir yağla demişdi, yolda mina var. Bax, sən hara gedirsən, bax. Hara gedirsən, mən oraya kəsirdim mini, bax, hara gedirsən, nə deməkdir, bax. Bu, ağıl işlədi, məntiq işlədi, adam, Allah adama ağıl verib. Biləmi, oyundur. Baxma da, indi oyun da olsa, fikirləşmək lazımdır. Zepsaru pislər atlar oyda. Yəni ağıl işlətmək lazımdır. 4 vertex var. Burada razvetkalar edir Nihat. Alligatorlara qarşı. Bu göy naparniki demək olar ki, Nihat qoruyub da. Yaşılı. Yaşılı bu bay yılandır. Bunu Nihat qoruyub. Sağ olsun dostumuz. Torlara bax. Allah Allah. Nihat. Nihatın da torları fulldir. Burada razvetka, burada hücum yardı. Tanılarla yadla. Hamilyonsuz hücum, çox məntiqli hücumdur. Ola bilər, məndə də olur aradan bir. Amma nə edək ki? Bu rəqiblər mina işlədirlər. Bir söz deyim, mən ola bilər ki... ola bilər ki, treningdə yadda kiməsə, indi kimin xəstinə dəymişəmsə, yəni üzr istəyirəm. Yəni... mina qorxaqlıqdır. Yəni, mən mina işlədirəm, mən mina PvP-də işləməmişəm. Mina qorxaqlıqdır, yəni taktikun zəifliyindən qabaq elirdi o mina. Mina qoy, mən bir söz demirəm. Tay, doldurursan hər yerə, hər bıcağa. Təbii ki, o ucəyi, sən qorxursan rəqibdən, o mənə gəlir ucəyi. Udmaq mənə, o uçsun da olsa bir şey eləməyəcək sənə. Çalışdığınız qədər mina az qoyun. Özünüzə güvənin. Minanı doldursan ora. Fisi, udmaq mən, şey, zəfər məndir. Tullanım o zəfərə. Tullanım o oyunçiyada. Yenə də həmşə kimi, Nihat. Bu, naparnikli xilas elədi. Naparnikli xilas elədi. İndi torlara sıra gəldi. Bu dostumuz bir atom elə. Atom hər şey eləmirlər. Biraz gözləmək lazımdır. Razvetka elədi qırmızını. Qırmızı nüklə gəlib buraya çıxacaq.
seviye 5'e kaldırır. Fula. Full Seyus. Burada bir Razbit geldi. Top 5. Bu da nükleer aparır bura. Bu kartta istediğime yetez yok. Denizi boş koymak lazımdır. Burada nükleer hücum olacak. Biraz göstereyim. Kırmızı at alabilir. Bakın bakın. Burada bir ya bombardıman. Biraz da kabağı gelseydi bir tık kabağı zor olardı. Buradan nükleer saza var. Nihat'ın da beyni sönecek. Rakiplerin ana arabası. Koyma yazar. Oha. Skirmos. Koymadılar. Patlattılar. Nükleerin düşme momentini göstereyim size. 31. derece düşecek. Burada su altına koymuyor. Sağ olmasın. Sağ olmasın. 31. derecede nükleer düşecek. Dedim ona göre de Razvetkan'ı tam elemeyi lazım. Tam elemeyi, buraları da elemeyi lazım. Sorularla yüzüme gidiyor. Yakışı taktik adamım, ben hoşuma gelir. Savunmada kalsam bir yerlerde. Gördü. Bilmem ne tar oldu gördü ama gördü. Eşe bombardıman ediyor. Nihat da burada vedekslerini getiriyor. Onun çirisetlerin var yoksun alladır. Birini atır yere. Pis oldu. Torlar düştü. Ve tesisler olsun bu yerden nükleer gelir. Nükleer. Çok tesisler olsun. Burada Nihat beyni sönür. İntime yeter yok diye. Söğür tabii ki. Ve bum. Vay be. Nükleer raket. Bu da korkusundan basırdı altına. Yani ne oldu raket dedi. O kadar raketsiz hücumlar ödümüş yok. Basmaları bakın. Geçen videolarda koymuştum. Dubara satın turnirinde. Ne kadar şey attı, lazer attı, lus attı. Nihat korkmadı, dövüştü ve kazandı. Ve burada da elenmiş oldu. Bakın ve izleyin. Burada biz maç ettiler. Burada böğüş dövüş olur ama burada yine de galip geldi. Nihat desteği havadan. Burada da maşallah dövüşürler buralarda. Hamısın patladı. Tamam hop. Bu başlamadı. Full zeps. Beynim söndü. Beynim söndü. Ama birinci de o. Bu da hazır. Bakın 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 budur. Raket çıktı. Hayır ama ne uğraşmanın dalalı. Hayır ama. Hedef bura. 3, 2, 1. Bum. Genel savunma. Nihat
şey 4 devre kesim var. Allah bereket versin. Keselim uzaya. Beyni söyledim. Bu dostumu da full zepsidir. Full zepsinin hissede olmuyor arkadaş. Grad olsun, Tayfun olsun, Tit olsun. Desteklemek lazım. Böyle. Guru guru zepsi göndersiz. Ondan iş yedimir. Burada iki tarafa hüzum elemek istediler. Buradan da ve buradan da. Minalar gördüler. Bu çireçet hardan gördüm benim kanımı karalttı. Nihat indi loot edildi. Loot. Uzay saldırısı. Burada da bitirler zepsiler namusunu. Dostumuzun görünüşü, təcrübəsi çox azdır. Yəni, konfederasyon deyirik, gedirik. Konfederasyon güclüdür, konfederasyona da taktika lazımdır. Elə konfederasyonun zirehi çoxdur deyə ölüm atmaq lazım deyil. Yəni, ani bir səhv qutardı. Görürsünüz, düşsüz konfederasyon zirehi budur. Bıraq adamısı qırılır, baxın, baxın. Baxın. Burada da Zepsit, yox Zeps Jaguar, təbii ki qızılbuslar, Jaguarları bitirlər. Yəni bu hansı tipoy? Jaguarları bu düzlüklə qurar, hansı tipoy, hansı qabiliyyəsiz, hansı... Tipoylar, mina basırma ya da bura, vay atana səni. Burada tək Zeps, baxın. Bir də Jaguar patladacaq, bir də Jaguar patladı. Bir də fabrika patladacaq. Bir də kirpi patlatdı. Elektrik də patladı, patlamayacaq. Burada girdilər ücəyə, çox güzel oldu. Dəniz altlar yatdılar. Ucu yatıb gezdi. Yani bu da Nihat dostumuzun Naparnik'in zayıfliğiyle oldu. Naparnik'i çok zayıf idi. Yani Nihat dostumuza tövsiye edilen bir şey. Gelen sever Naparnik sizden de çok dikkatli olsun. Bu da denizaltılar yattılar. Uzay sistemi. Baxın indi. Baxın en maraqlı yer araba burasıdır. Baxın, niyə? Baxın, öyrənin. Ha kişi, baxın, öyrənin. Molodes. Buraya atıb. Bunlar nə eləmək istəyirdi? Ucuz qıldılar. Heç olmasa izinizi qoyardı. Azırmızı sıra. Baxın, baxın və bum! Şahin də üstünə burama bingo. Nihat. Nihat'ın hirsi soyamayıp bakın şimdi. Nihat'ın hirsi soyamayıp ki bak. Bak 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 bak. Üçlü yezaret kayıqır. Bak ikisinin elde ya. Zor dövüş oluyor bu. Süper. Bak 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 bak. 3, 2, 1 hedef bırak. Gazet edir. 56-46 ya. Lusu bıraktı deyirsən. Lusu bıraktı ama değmedi. Tankların üstüne. Sağ ol. Tankların üstüne atmanız değmedi. Sıradaşı Lusağı vurdu. Bura, mərkəzə. 3, 2, 1, BUM! Ağızlarına verdi. Gedir yavaş yavaş.
Kamelyonu patlattı ya, sal aldı. Sal aldı. Gel de. Ucuzsa belə hirsin çıxır da, Nihat. 54'ün 53'e, baxın öyrənin. Baxın öyrənin. Və bum. Baxın, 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 baxın. Haşt. Konkret Nihat. Bu iki rəqəbin anasının əmri üstü burnundan gətirib. Gətirir deyə. Gətirəcək də. Yəni, ağıllı olun, hörmətli olun. Nihada ya da baş qoşmayın. Sizi də pisar. Belənsi oyuncularımız var da bizim. Vay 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 ki, həyatda da belənsiydi. Ucuzdur, düzdür, amma hirsin çıxdı. Yəni, vırdı, pesatın vırdı ki, belənsi oynayarlar. Evi yoxdur, Nihat. Səndən öyrənəcəyimiz çox şey var. Yəni, nə olsun ki, direnişi konfuz, amma öyrənəcəyimiz çox şey var. Belə də işte oyun qırmızıların qələbəsi ilə, qırmızıların qələbəsi ilə sözdə. Baxın, deyindir bunlar. Baxın, görünəcə nə qoyurlar. Yoxdur bunlar. Bitmişdir bunlar. Nafanikin zayıf idi, Nihat. Gələn səbər Nafaniki seçərsən. Çox sağ ol bu videoya görə. Yaxşı oynulub. Eybi yoxdur. Siz də kanalımıza abunə olun. Çox sağ olun. Dəstək olun. Nə deyim? Başqa nə qaldı? Uzun ömür, can sağlığı. Çox sağ olun.